Sizcə maaşı kim müəyyən edir? Bəzi insanlar elə düşünür ki, maaşı ya müdür, ya insan resursları meneceri və ya elanı paylaşan şəxs kimdirsə, o müəyyən edir. Lakin bu düşüncə yanlış düşüncədir. Maaşı əmək bazarı müəyyən edir. Yəni bir növ hər ölkənin bir əmək bazarı olur. O əmək bazarında öz biliyini, bacarığını, zamanını satmaq istəyən insanlar, digər tərəfdənsə bu bilik, bacarığa ehtiyacı olan şirkətlər və ya insanlar olur. Onlar qarşılıqlı şəkildə bu əmək bazarı anlayışının içində birləşirlər və bir növ bunun nəticəsində də tələb təklif yaranır və maaş müəyyən olunur. Yəni hər hansı bir müdir xüsusi şərtlər altında kiməsə 10%, 20%, bəzən 2 qat artıq maaş ödəyə bilər. Amma əksər hallarda maaş əmək bazarı əsasında formalaşır. Və mən biraz əvvəl bununla bağlı, bu məsələnin neqativ tərəfləri ilə bağlı bir uzun video çəkdim. İstəsəniz YouTube kanalımdan bu videoya baxa bilərsiniz. Maraqlı bir videodur. Fikirlərimi aydın şəkildə ifadə etdiyimi düşünürəm. Qısacası internetdə bir iş elanı gördükdə və bu iş elanındakı əmək haqqı çox kiçik, lakin minimal əmək haqqından yüksəkdirsə, orada tələblərin nə qədər böyük olmasından asılı olmayaraq, nə qədər ağır iş olmasından, nə qədər çətin iş olmasından asılı olmayaraq, o maaş haqqında mənfi fikir yazmağa, o adam haqqında mənfi fikir yazmağa ehtiyac yoxdur. Yəni bunu etməklə bir şey dəyişə bilmərik. Bəlkə o adam özü də istəyər ki, o elanı yazan zaman daha böyük maaşla yazsın. Çünki o da istəyir ki, elana daha çox insan müraciət eləsin. O da istəyir ki, daha yaxşı kadr tapsın. Amma ölkənin bazar şərtləri və ya o şirkətin şərtləri o maaş aralığında bir elan verməyə onu məcbur eləyib. Lakin əksi halda biz həmin şəxsi, yəni bir növ kiçik biznesə başlamış bir təşəbbüskarı, kiçik biznesmeni bu formada tənqidi fikirlərlə tənqid etdikdə, buna maaşlı dedikdə, tam əksinə bu maaş məsələsinə mənfi zərbə vururuq. Nəinki müsbət. Necə mənfi zərbə vururuq? Biz nəticə olaraq bir insanın biznesdən uzaqlaşmağına səbəb oluruq və ya işçi işə götürərkən daha çox düşünməsinə səbəb oluruq. Və bu da öz növbəsində uzun müddətdə iqtisadiyyata və iş yerlərinin daha da azalmasına təsir göstərir. Bir daha videonu izləməyinizi tövsiyə edirəm. Sağ olun, sağlıqla qalın.